Adı daim müxtəlif qalmaqallarda hallanan Neymar bu dəfə də kazinoda uduzması ilə gündəmə gəlib. Belə ki, ulduz futbolçu onlayn kazinolardan birində 2 saat ərzində 1 milyon avrodan çox pul itirib. Oyun zamanı canlı yayım açan Braziliyalının reaksiyası sosial şəbəkə istifadəçiləri tərəfindən böyük maraqla qarşılanıb. Əvvəlcə ağladığını göstərən 31 yaşlı forward daha sonra gülməyə başlayıb. Qeyd edək ki, PSG-nin 2017-ci ildə 222 milyon avroya transfer etdiyi Neymarın illik məvacibi təqribən 46 milyon avrodur. Müxtəlif bonuslar və sponsorlardan əldə olunan gəlirlə birlikdə isə bu məbləğ daha da çoxdur. Əlavə edək ki, fevralın 19-u Lille maçda zədələnən təcrübəli hücumçu komandasının son 5 görüşündə iştirak edə bilməyib. Ümumən isə Neymar hazırki mövsümdə 29 qarşılaşmada 18 qolun müəllifidir.